Adım Cümer Azar Cahangir, arxitektura dizayn qrupunda okuyumam. Mən bu nərsəyə qızıqışma səbəb, mən Taşkent Politexnika Universitetində okuyumam. Şöyle damlalarımız yaxşı ötüb bəriyən, şu avtokat yonalışını, şu damlalar yaxşı ötüb düşündürüyən üçün şu yonalışa qızıqışma başlangı. Bu sağan tələşdə yox, heç kənə qarşılıq olmağın, həmə yaxşı icabi nərsədə kütüb olurlar. Boş vaxtlarımda sport bilən şüqlanamam. Sport, en yaxşı görüyən sport turum futbol. Futbol oynas başqaları. Mən motivasiyanı şu atanamdan alamam. Qeyin vaxtında yaxşılab, qollab, qatlab, masikət edilir. Mən ilacı barca şünin bolmasıqa xərəkət etəməndə. Şu özüm üstümdə işləb, gələcəkdəki həyatda yaxşı yaşas, başqası şuradan motivasiya alamam. Bu yönəlisini kursu tüyətkəndən ki, ilacı barca şu saxanı yaxşılab ürgənib, şu saxanı etik mütəxəssisi olacaq mı? Şu avtokat yonası boyunca, dizaynerlik boyunca çukurraq ürgənib, yaxşıraq nəticələtişini rejələşdirəyəmdən. Data oku mərkəzini tələşimə səbəb, bir də yakın dostlarım okuyan, şula məsləhət bərdi, təklif bərdilər. Şöyrdə okusan, yaxşı, mələkəli, təcrübəli okuduçulaba, başqalaba ürgətişi asan, ürgən işin asan boladı. Şu səbəbli şönü tələyəndən gəlib gördüm yine nəticəsi yaman əməz, həmə okuduçuları, həməsi zor. Mənə xəyatda geçiyarım, maqsad qoydun mu, əlbəttə şuna eriş.